Kocaların kimse ölüp, kimse de... Gençlerimizin de yarısı Bakı'da. Yarısı da Rusiyet'te. Her şey. Şimdi Moskva'da sokulmuş 24 kvadratlık bir otağa. Ama Kəlbəcərdə bize gelseydin, tövlemizin uzunluğu 100 metreydi. Bilir gettim ama hiç divarları kalmıştı. Bildir. Başa düşmedim. İşgal olunmuş araziye gitmek olur. Bizim ermenilerin temas hattınıza geçtik. Çetinliğine. Biraz da şansına. Başa düşmedim. Bu Kamil mənim əskərli yoldaşımdır. Temas xəttinə yaxın kəndlərdə bir iki tanış çoban dostu var. Sürüdən ayrı düşən itən qoyunlar çox vaxt keçir iki ordunun arasına. Ya ermənin əlinə düşürlər ya da kiminaya. Bəziləri də sağ qayıdır. Belə təqribən bilmək olur harda mina var, harda yox. Qışda soyuq qar, yayda da ki atışma çox olur. Ama payızla yazda kesmiyor olur. Neyse ki biz geçtik. Esas mesele... Mina meydanları bir dakika partlayıcı telelerdi. Bu Cizbəsər Kamil bütün planlarımı alt üst elədi. Yaxşı da biraz dözdə. İndi ay bütövdü. Nəsə görmək olur. Birazdan heç nə görmək olmayacaq. Bildir nə qədər yoldayız? 3 gün. 3 gün. Mən sənə demişdim ki, Afqanlara əsir düşəndə 3 ay mənə qaşığına mina təmizlətdiriblər. Yaxşı, nə edək? Eləni getmək olur, nə də geriyə. Çəmənliyidən sonra da torpaqdır. Zıq palçığın içində ayaq izlərimiz bizə ələ verəcək. Ayaqqabılarımı çıxardı, ipini də açıb. İşte eğer kayıtsam, o çobanın var yokunu ben bilirim neyin yiyeceğim. Ya kurduğumuz keleyi başlığı bunlar ile bilirler ki biz keşfiyattan kaydanları ya da ki... Ha, yaxşı. Kaban buradan yol kesin. Keçen buralarda yol zat yok idi. Ehtiyatlı olmak lazımdı. Ermenilerin çoksu bizim Dağatay kendilerimize nasıllar. Dağ kendilerin hamısı boştu. Ya bir yer tapak gizleneyip uğraşlar önünüze gelmeye. Kendi akşam girer. Akşam? Akşam kendine girerler.
Her taraf mina var bak. Səndən heç bir xəbər yoxdur. Mənim yerimə sən olsaydın, nə edərdin? Dedə, nə edərdin? Sonra da deyirsən ki, günahkar. Orada qal, yaxınlaşma. Dedim ki, yaxınlaşma da. Nə istəyirsən, yaxınlaşma. Sizin kentten sonra gider bizim kende. İnşallah oradan da bir başı kendinize yatık hala gider. Çınar mektebin arasındaydı. Bence görünmeliydi. Eğer ağaç hündür olup senin yakin ki yoktu. Niye? Ara karışanda hündür göze değen ne var idi samısını patlattılar. Hatta ağaçları da. Partlattılar ki düşmən onu nişancah bilib kəndi vurmasın. İç səs aradan gəlir. Qulaq as. Gəl məktəbi tapaq, oradan kənd daha yaxşı görünür. Münasib olsa elə gecəni də orada qalarıq. Ah! Gəl də. Müəllimlər otağı idi. Anam gil burada oturardı. Görəsən, bu yazı uşağı niyə kətdən çıxa bilməyib? Yəqin itkin düşənlərdən o. Bura işğal olunanda kəndin əhalisi qaça-qaçda kimsə itkin düşdü, kimsə əsir. Mən içəridə Qızılaypara, Qaçqınlar İdarəsi, hamısına məktub yazdım.